Krilandiya hökuməti ölkənin koronavirus üzərində qələbə qazandığını bildirib. Bigaz reporta istinadən xəbər verir ki, bu barədə Worldmeters info saytında yerləşdirilən statistik məlumatda deyilir: Aprelin 4-dən bu günə kimi ölkədə virusa yeni yoluxma qeydə alınmayıb. Krilandiyada koronavirus diaqnozu qoyulmuş 11 nəfər isə Artıq sağalıb. Virusun yayılması müddətində Qrilendiyada 900 nəfər tibbi yoxlanışdan keçib. Ölkədə COVID-19 infeksiyasına ilk yoluxma martın 16-sında qeydə alınıb. Qrilendiyanın baş naziri Kim Kilsin faktı təsdiqləyib. O, yeni yoluxma hallarının olmayacağı təqdirdə Ölkə paytaxtının tədricən açılışı haqqında bildirib. Qeyd edək ki, Qırğızistan hazırda koronavirusdan ölüm hadisəsinin baş verməsi ilə pandemiyaya qalıb gələn ilk ölkədir. Koronavirus ilk dəfə ötən ilin dekabrında Çinin Uhan şəhərində aşkarlanıb. Hazırda COVID-19 infeksiyası 210 ölkədə və regionda qeydə alınıb. Ümumdünya Səhiyyə Təşkilatı fevralın 11'inde infeksiyonun adını COVID-19 koyup, martın 11'inde ise koronavirüsü pandemiya ilan edip,